firqə əsli etibarıyla bidət firqələrindən sayılırlar. Yəni təkcə bunu demək kifayətdir ki, dinin əsli olan tohid məsələlərində və tohidin üç qismində də əşarlər əhl-i sünnəyə hədis əhlə müxalif olur. Həm rububiyyə tohidində, həm uluhiyyə tohidində, həm də əsma və sıfətlər tohidində əşarlər əhl-i sünnətə hədis əhlinə müxalif olur. Əgər dinin əsli məsələsində tohidin üç qismində bir firqə əhl-i sünnətə müxalif olubsa, başqa məsələlərdə necə? Və həmçinin əhl-i sünnət alimlərindən heç kəs əşarləri və maturdiləri əhl-i sünnətdən görməyiblər. Əksinə, əhl-i sünnətə müxalif olan başqa bidət firqələrinin, məsələn, cəhmilərin, mu'təzilənin və qeyri bidət firqələrinin sırasında zikr ediblər. Deyiblər ki, məsələn, əhl-i sünnətə müxalif firqələr, cəhmilər, mu'təzilə, əşarlər və qeyriləri. Və əşarlər bu cür tanınıblar, yəni əhl-i sünnətə müxalifətlikləri ilə. Və lakin, yəni əsl olan budur. Yəni əsl olan budur ki, maturidilər və əşarlər əhl-i sünnətdən ayrı bir firqədir. Və lakin bəzi alimlər maturidiləri və əşarləri əhl-i sünnətdən görüblər və ya onlara əhl-i sünnətdəndir deyiblər, mütləq olaraq yox, müəyyən qeydlərlə. Yəni, müəyyən qeydlərlə bunu demək olar. Bunda problem yoxdur. O da səbəb nə olub? Səbəb o olub ki, çünki əşarlar və maturidilər digər firqələrə nisbətdə əhl-i sünnətə, hədis və əsər əhlinə daha yaxın firqələrdir. Bu iki firqə. Və həmçinin müəyyən məsələlər olub ki, o məsələlərdə əhl-i sünnə ilə müvafiq olublar. Cəhmilərin, rafizlərin, mu'təzlərin xilafına. Və o səbəbdən bəzi alimlər qeyd qoyaraq deyiblər ki, bu yönü ilə, məsələn, əşarlar əhl-i sünnədədir. Məsələn, İbn-i Useymin rahmehullah. İbn-i Useymin rahmehullaha sual verəndə ki, maturidilər və əşarlar əhl-i sünnədəndirmi, yoxsa mı yox? İmam rahmehullah deyir ki, İbn-i Useymin deyir ki, onlar əhl-i sünnətə müvafiq olan məsələlərdə əhl-i sünnədədir. Müxalif olan məsələlərdə isə yox, yəni qeydlər. O məsələlərdə ki, əhl-i sünnətə müvafiq olublar, məsələn, rafizlərin xilafına sahabə mövzusunda, sahabələrin adilliyi mövzusunda və ya məsələn, ruyətullah mövzusunda, xüsusən maturidilər, əhl-i sünnə ilə müvafiq olublar. Və İbn-i Useymin rahimehullah qeydinə bunu deyir. Yəni, o şeylərdə ki, əhl-i sünnətə müvafiq olublar, əhl-i sünnədəndirlər. O şeylərdə ki, müxalif olublar, əhl-i sünnədən deyillər. Və sonra hətta misal verir, Şeyx rahimehullah, məsələn, fasiq misalını gətirir. Məsələn, fasiqin alimlər tərifini verəndə bəzi alimlər belə deyiblər ki, İmanı ilə mömin asiliyi ilə fasiqdirlər. Yəni mütləq olaraq mömin adını verməyiblər. Lakin qeydlər. Yəni mütləq olaraq deməyiblər ki, bu mömindir. Lakin deyiblər ki, baxma ki onları İslam dairəsindən çıxarmayıblar, lakin qeydlər. Deyiblər ki, imanı ilə mömin asiliyi ilə fasiq. Yəni, qeyd ilə onu mömin adlandırırlar. Yəni, sual verilsə ki, yəni, fasiq mömin adlanır ya yox? Cavab yox.
Əgər mütləq olaraq istifadə olunursa, cavab budur ki, yox. Yəni, fasid mömin adlanmır. Və lakin qeydli adlandıra bilərik. Necə? Deyə bilərik ki, yəni, əsli etibarı ilə fasid mömin deyil. Əsli etibarı ilə fasid mömindən ayrı bir şeydir. Və lakin qeyd qoyub deyə bilərik. Deyə bilərik ki, imanı ilə mömindir. Asili ilə fasid. Və İbn Hüseyin Rahimallah bu yöndən qeyd qoyaraq deyir ki, əhlüsün, deyir ki, mütləq olaraq demirik. Əhlüsün nədəndir? Çünki əhlüsün nədən deyil. Əhlüsünlənin xilafına ayrı bir məzhəbdir, müstəqil. Və alimləri olub, əşarilərin. Hansı ki, əhlüsünlə ilə savaşıblar, hədis əhli ilə. Və həmin əşarilərin alimləri, imamları hədis əhlini mücəssimə adlandırıblar. Mücəssimə. Necə əşarilər əhlüsünlədən sayıla bilər? Ona qədər İbn-i Seymi Rahimallah deyir ki, yəni əsli etibarı ilə əhl-i sünnədən deyirlər və lakin əhl-i sünnətə müvafiq olan məsələlərdə bəli, qeyd edir. Və həmçinə bu qeydə başqa bir misal gətirmək olar İbn-i Teymi Rahimallahı. Şeyxülislam İbn-i Teymi Rahimallah deyir ki, əhl-i sünnətin olmadığı yerdə əşarlar əhl-i sünnədəndir. Yəni, rafizlərin müqabilində. Aydındır? Bu formada bəli. Bəzi alimlər əşarları əhl-i sünnədən görüb və lakin qeydir. Amma qeydsiz mütləq olaraq təbii ki, nə əşarlar, nə də maturlar əhl-i sünnədən sayılır. İxlasla.com saytı tərəfindən təqdim olundu.